asan festival keçirilib. Tədbirin keçirilməsində məqsəd gənclərin asudə vaxtlarının səmərəli keçirilməsi, onların intellektual inkişaf, savad və dünya görüşlərinin artırılması. Xoş saatlar bəxş edək və eyni zamanda artırılmasına kömək göstərmək olub. Asan festivalının açılış mərasimində çıxış edən qonaqlar bu cür festivalının keçirilməsini yüksək qiymətləndiriblər. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov tədbir iştirakçılarını festivalın keçirilməsi münasibəti ilə təbrik edərək, Asan Həyat Kompleksinin ilk dəfə masalda istifadəyə verilməsini ölkə başçısının rayon sakinlərinə böyük töhfəsi kimi qiymətləndirib. Tədbirin keçirilməsi həm təbliğat xarakteri daşıyır, həm gənclərin bu prosesdə aktiv iştirakına. Tədbirin keçirilməsi həm təbliğ fəsinin vat xarakteri daşıyacaqdır, həm və əlbəttə gözəl bir ənənənin bünövrəsini qoyur. Çünki burada həyata keçirilən intellektual oyunlar, sonra elmi konferanslar artıq bir ənənə halını alacaqdır. Bundan sonra bütün mərkəzlərdə, o cümlədən Bakı şəhərində də belə tədbirlərin həyata keçirilməsi nəzərdə tutulur.